Onlar kazandılar. Onlar da kazandılar. Onlar da kazandılar. İndi isə sən kazan. Yalnız Azercell abunəçiləri üçün 8228-ə boş SMS göndər və hər gün 1000 manat pul. Hər həftə Audi avtomobilləri. Və nəhayət super priz 100.000 manat sənin ola bilər. Elə indi 8228-ə boş SMS göndər və bunların hər biri sənin ola bilər. Daha çox SMS, daha çox şans. 8228 sənin uğurlu SMS-in.